İlham Əliyev Hərbi Qənimətlər Parkının açılışında Şuşada tapılan İskəndər M raketinin qalıqlarının tapılmasına toxundu. Əliyev haradandır bu raketlər Ermənistan ordusunda sualını ruslara ünvanlayır və əlavə edir ki, bizdə kifayət qədər məlumat var, sadəcə olaraq rəsmi açıqlama gözləyirik. Demək ki, bir, Azərbaycan İskəndər M cavabını gözlədiyini ən yüksək səviyyədə bəyan edir. 2. Ruslara biz faktları açıqlamadan siz açıqlayın mesajını verir. Moskvaya vəziyyətdən çıxması üçün manevr etmə imkanı yaradır və qarşılığında istəklərini qəbul etdirmək gedişi edir. Bakının İskəndər M məsələsindən ağılla istifadə etdiyi məlumdur. 3. Prezidentin bu ölümcül silah Ermənistanın əlinə necə düşdü? Hələ ki cavab ola bilməmişik, amma alacağıq deməsi Azərbaycanın sona qədər gedəcəyini bəyan etməsi deməkdir. İstədiyimizi almayana qədər İskəndər məsələsi bağlanmayacaq. Ordu tətikdədir. Əliyev Ermənistanda revanşist qüvvələrə, həm də onların arxasında dayananlara dəmir yumruq yerindədir mesajını verdi. Belə mesajlar zaman-zaman verilir, lakin bu dəfə Koçaryanın Moskva səfərindən sonra İrəvanda və Xankəndidə revanşist qüvvələrin aktivləşməsi fonunda Bakı atacağı addımı açıq məntiqlə göstərir. Kriminal aləmdə Albert Reji və Albert Gəncəli kimi tanınan və Sankt-Peterburqdan olan avtoritet Əli Heydarov dünən Moskvada qətlə yetirilib. Redaktor Nüqtaz xəbər verir ki, onu yaşadığı binanın idman zalında güllələyiblər. Hücumda bir neçə nəfər iştirak edib və onlar qaçaraq hadisə yerindən uzaqlaşmağa müvəffəq olublar. Qeyd edək ki, 1981-ci il fevralın 2-sində Gəncədə anadan olan Əli Heydarov 2013-cü ildə qətlə yetirilən Detxasanın klanına mənsub olub. Əli buna qədər ona qarşı törədilmiş 3 sui-qəsdən salamat çıxsa da, 4-cüsündə həyatını itirib. Rusiya heç vaxt kosmik qələbələrin şöhrətini paylaşmadı. Peyklər, raketlər və Qagarinin təbəssümü hamısı ümumi idi və SSR-nin bütün 15 respublikasına məxsus olub. Rusiya, Azərbaycan, Ermənistan, Belarus, Gürcüstan, Qazaxıstan, Qırğızıstan, Latviya, Litva, Moldova, Tacikistan, Türkmənistan, Özbəkistan, Ukrayna və Estoniyaya. Alimlər, işçilər, müəllimlər, həkimlər, əsgərlər və inanılmaz bir hədəfi fəth etmək üçün çalışan hər kəsə məxsus olub. Axar Nüqtaz xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova Ukrayna lideri Vladimir Zelenskinin sözlərinə cavabında deyib. Onun sözlərinə görə əslində Ukrayna rəhbərliyi tamamilə fərqli nailiyyətləri ilə tanınır. Çox təəssüf ki, müasir Kiyev rejiminin ən parlaq nailiyyətləri yenilməz qəzəb, rusofobiya və millətçi ideologiyanın nasit rəmzləri ilə reinkarnasiyadadır. Qeyd edək ki, Zelenski Yuri Gagarinin kosmosa tarixi uçuşunda Ukraynalı dizaynerlərin mühüm rol oynadığını bildirib. Bəlkə də daşlar və çin olmayan arzular ölkəsinin cəmiyyətinə solğun və kədərli reallıqdan adi paralel aləmə keçmək üçün kömək edəcək yeganə şey, onun başına gələn bəlalarda hər zaman kimsə başqasının günahkar olmasını hiss etmək sevincidir. Axar Nüqtaz xəbər verir ki, bu barədə Kaliber YouTube layihəsinin paylaşdığı yeni video sujetdə bəhs olunur. Rusiya Federasiyası Hərbi Hava Qüvvələrinin Voshura 85586 təyyarəsinin İrəvan aerodromuna inməsindən sonra erməni İctimaiyyəti Rusiya Federasiyasının sülh məramlı qüvvələrinin komandanı General-Leytenant Rüstəm Muradovu öz uğursuzluqlarının əsas günahkarı edib deyə layihənin rəhbərləri bildirir. Saxta pensiya və əlillik düzəldənlər faktik olaraq oğru sayılır, yəni fondun pulunu oğurlamaqla məşğuldurlar. Yeni Sabah Nöqtas xəbər verir ki, bunu hüquq müdafiəçisi Əkrəm Həsənov deyib. Onun sözlərinə görə həmin vətəndaşlar 320-ci maddəyə görə cinayət məsuliyyəti daşıyır. Təəssüf ki, belə hallar var. İnsanlar özlərinə saxta əlillik sənədi düzəldib pensiya alırlar. Cinayət məcəlləsinin 320-ci maddəsinə görə bu hallara yol verən məsuliyyət daşıyır. Amma həmin sənədlərdən istifadə edənlər də məsuliyyət daşıyır. 320-ci maddəyə görə saxta pensiya sənədindən istifadə edənlərin də məsuliyyəti var. Onlar 1000 manatdan 2000 manata dək cərimə oluna bilər. 240 saatdan 300 saata kimi ictimai işlərə cəlb oluna, yaxud bir ilə dək islah işləri azadlıqdan məhrum edilə bilər. Vəkilin fikrincə, saxta əlillik və pensiya alanlar həmin pulu dövlətə qaytarmalıdırlar. Onlar bugünə kimi aldıqları pulu dövlətə qaytarmaqla canlarını qurtara bilərlər. Çünki onların özü üçün də cinayət məsuliyyəti var. Bu məsələyə ciddi yanaşmaq lazımdır. Dövlət Sosial Müdafiə Fondu limitsiz pul mənbəyi deyil. Əlbəttə ki, belə saxta işlər olmasa, dövlət büdcəsindən maliyyələşmə ehtiyacımız olmaz. Fondu
yurdun maliyyəsi daha çox olar. Doğrudan da əlil və pensiya alan vətəndaşların pensiyasının artırılması gündəmə gələ bilər. Qeyd etmək lazımdır ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev açıqlamasında saxta əlilliyi olan şəxslərdən danışıb. Nazir araşdırmalar aparılan dövrdə 17 mindən çox saxta əlillik, 90 minə yaxın pensiya işi ləğv edilib deyib. Qarabağdakı separatçı rejimin keçmiş müdafiə naziri Samvel Babayan Ermənistanda keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak edəcək. Yeni Sabah.az xəbər verir ki, o bu barədə jurnalistlərə açıqlamasında bildirib. Babayanın siyasi partiyası yoxdur, bir qrup şəxs tərəfindən seçkilərə qatılmağa dəvət edilib, lakin həmin şəxslərin adları çəkilməyib. Babayanın sözlərinə görə hərbi təcrübəyə malik bir insan kimi ona bu komandaya qoşulma təklif edildi. O digər siyasi qüvvələrdən heç biri ilə koalisiya qurmayacağını deyib. Ermənistan mətbuatda vaxtaşırı baş nazir Nikol Paşinyanın Babayanı separatçıların başçısı Aray Kartunyana alternativ olaraq gördüyü barədə məlumat yayır. Babayan bu cür söhbətləri absurd adlandırıb. Heç kim nə Paşinyan nə də başqası mənimlə belə söhbətlər etməyib, Babayan qeyd edib. Xatırladaq ki, Samvel Babayan 1990-cı illərdə Qarabağda işğal siyasəti həyata keçirilərkən erməni işğalçı ordusunun komandanlarından biri olub. O Xocalıda azərbaycanlılara qarşı törədilmiş soyqırımın müəlliflərindən biridir. Prezident İlham Əliyev yol hərəkəti haqqında qanuna təklif edilən dəyişiklikləri təsdiqləyib. Yeni Sabah.az xəbər verir ki, qanuna əsasən nəqliyyat vasitələrinin nasazlıqlarının siyasi dəyişib. Sürücünün görünüş dairəsini məhdudlaşdıran, şüşənin şəffaflığını çorlayan, yol hərəkəti iştirakçılarını zədələmək təhlükəsi yaradan nəqliyyat vasitələrinin nasazlıqları sırasına jaluz çəkilməsi də daxil edilib. Eyni zamanda avtomobillərin və avtobusların qabaq şüşəsinin yuxarı hissəsində rəngli şəffaf plyonka bərk edilməsinə dair müddəa ləğv edilib. İşığı buraxması dövlət standartlarının tələblərinə uyğun olan sənaye üsulu ilə hazırlanan rəngli şüşələrin tətbiqinə isə yenə də icazə veriləcək. Güzgü şüşələrdən başqa. Qeyd edək ki, Nazirlər Kabineti sürücünün görünüş dairəsini məhdudlaşdırmamaq şərti ilə nəqliyyat vasitələrinin şüşələrini örtüklərin, pərdə, jaluz və plyonka çəkilməsi qaydasını müəyyən edəcək. Bakıda Dünya Etnospor Konfederasiyasının 4-cü forumu keçirilib. Redaktor.az xəbər verir ki, ənənəvi idmanın bərpası adlı konferans pandemiya səbəbindən onlayn formatda təşkil olunub. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın video mesaj vasitəsilə qatıldığı forumda Dünya Etnospor Konfederasiyasının Prezidenti Bilal Erdoğan, Türkiyənin Gənclər və İdman Naziri Muharrem Kasaboğlu, onun Qambiya, Qətər, Mali, Serbiya və Somalidən olan həmkarları, həmçinin 61 ölkədən 300-ədək nümayəndə iştirak edib. Pandemiyanın cəmiyyətlərə təsirindən danışan Erdoğan bu dövrdə ənənəvi dəyərlər və idmanın ön plana çıxacağını vurğulayıb. Aprelin 9-u saat 18 radələrində Füzuli rayonu ərazisində polis əməkdaşı və onunla birlikdə xidmət aparan hərbi qulluqçuya qarşı zor tətbiq olunması ilə bağlı rayon prokurorluğuna məlumat daxil olub. Füzuli rayon prokurorluğundan axar.az-a bildirilib ki, araşdırmalarla 1983-cü il təvəllüdlü Fərzəliyev Zamiq Nurəli oğlunun idarə etdiyi minik avtomobili ilə sərnişin 1984-cü il təvəllüdlü Əhmədov Zamir Vaqif oğlu ilə birlikdə işğaldan azad edilmiş ərazi ərazilərdən əlvan metal toplayıb geri qayıdarkən rayonun Yuxarı Seyid Əhmədli kəndi ərazisində xidmət aparan Füzuli rayon polis şöbəsinin əməkdaşı Elməddin Abbasova və müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu Yusif Şərbətlinin avtomobili saxlaması barədə qanuni tələbinə məhəl qoymaraq məsuliyyətdən yayınmaq üçün avtomobili onların üzərinə sürüb hər ikisinin ayaq nahiyəsindən vuraraq hakimiyyət nümayəndələrinə zor tətbiq etməklə müqavimət göstərib hadisə yerindən qaçmalarına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Füzuli rayon prokurorluğunda Cinayət Məcəlləsinin 315-ci hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddəsi ilə cinayət işi başlanıb. Hadisə yerinə baxış keçirilib, müvafiq ekspertizalar təyin olunub, şahidlər dindirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Zamiq Fərzəliyev və Zamir Əhmədov təqsirləndirilən şəxs qismində cəlb olunaraq onlara Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə ittiham elan edilib və barələrində məhkəmənin müvafiq qərarları ilə həbs qətimkan tədbiri seçilib. Cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.
Prezident İlham Əliyev Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsindəki dəyişiklik edilməsi haqqında qanunu təsdiqləyib. Yeni Sabah.az xəbər verir ki, qanuna əsasən inzibati xətalar haqqında işlərə baxılması səlahiyyətinə aid edilməmiş vəzifəli şəxs tərəfindən inzibati xəta haqqında iş üzrə qərarın və ya həmin qərardan verilən şikayətə baxılma haqqında qərarın çıxarılmasına görə cərimə müəyyənləşib. Bu inzibati xətalar məcəlləsinə təklif edilən yeni 596.4-cü maddədə əksini tapıb. Maddədə qeyd olunub ki, inzibati xətalar haqqında işlərə baxılması səlahiyyətinə aid edilməmiş vəzifəli şəxs tərəfindən inzibati xəta haqqında iş üzrə qərarın və ya həmin qərardan verilən şikayətə baxılma haqqında qərarın çıxarılmasına görə vəzifəli şəxslər 1500 manatdan 2000 manatədək məbləğdə cərimə ediləcək.